Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Düz dalımca qaçırlar. Aa, düz dalımca qaçırlar, düz dalımca qaçırlar. Brat, yatmaq yoxdur, başarırsan. Puh, zombilərdə qaçırlar. Ay, gecə deyə, yox, gecə deyə. Gecə yaxınlaşır, brat. Sujet xəttinə görə demək gecə. Ay, Lomka, uca şeydilər, uca agresivdilər. Brat, ha, bunlar həmişə agresivdilər, burdakılar, sən bilmirdin. Yox, çox yer var, mən şey tapdım. Konteynerləri tapdım. Tapa bilmirəm nə konteynerdir. Zombilərim ki, biz burdan sizi tapmalıyıq. Və mən burada agresiv zombilər var. Mən onu bilirəm ki, çox zorlu şeydir. Nə fuckers, ha? Nə fuckers, aaa! Fuckers, motherfuckers. Ay, bilə, böyük, böyük zombilərdir, amma siz lazımsınız burada. Aaa! Amma siz lazımsınız burada, mən burada sizsiz girəməyəcəm. Burda, beləliydə. Uf, başı getdi bunun. Bunda başı amık getdi. Gəlin bura, amma gəlin bura. Ay maşallah. Ay əllərin dərd görməsin. Gəl. Nə qoydum amma ləzzətlə də. Sən öv, mən də gördüm qıraqdan. Deməli oyunun sonuna çatırıq deyə çox belə enerjitik. Yəni enerjitik. Sözüm dənə eşitdim. Siz mən oynanışınıza da. Gəlin bura. Tam əksinə sənin oynanışına. Çünki durub üstə qoyub qaçmısan. Halbuki burada nöqtələr fərqlidir, deyir filan yerə get. Sən tupoysan, mən olduğum yer düz yerdir də, konteynerlərdən biri buradır. Ay sal, bə bura nədir, vozluqdur bura. Mən bura tək təmizləməyəcəm, məni öldürəcəklər. O, oğraşsan, oradan gəldin. Ayda, qorxuram axı, eləmə də, belə qorxuram axı burada tək. Kim kimi qorxudur? Hala bir zombi mənim qorxudur. Molotov üçün port atdı. Not me, blad. Yıxıldım! Öl elə. Gəbər! Nə səbi deyiləm? Qətiyyə nə səbi deyiləm? 20 saniyə sonra mənim 2000 optim gələcək, öpürəm. Dəyməz bura, hər zaman. Qaldıram poxt, qaldıram poxt öz sizə. Qaldıram poxt öyləyib, bəli. Bəli. 800 puanımı. 800? Allah 800 nədir ki, 8 dənə zombi idi, nə? Çox çınacıq, bəsər. Hayda, hələ də uzaqdayım. Aaa, hukuk nə bot şeydi, amma. Bura çox qorxulu. AMIK! Burada bilsən kim var, tankdır, daş atır. Hə, onda en yerdəyik. Haradan götürür daşı? Allah, sifatıma girdi. Gəl. Murat, vay, siz haradasınız, ikiniz də eyni yerdəsiniz. Sən bir dənə onu öldürəmişsiniz, bəyəxtən. Hətən noob adamlar. Hə, mənə atır daşı. Xiyar, bunu öldürəmməyəsəsən. Bu arada bir dən qəşəyə sual verim. Niyə mənə atır, babaş yaxındadır? Babaş gizlənibdir. Və sən dubsan. Ay, gözlüyün, səbir eləyin. Ənə gizlənib, düz ağzın içindəsən sən onun. Gizlənmişəm. Babaş arxandadır, babaş arxandadır. Daşı üstümə atdılar. Harada da o, xiyar? Babaş, mən sən üçün deyirəm ki, arxandadır falan. Oy bilə, daş niyə belə gec təsir elədi mənə? Allah, iki dənədilər, bunlar? Uğurlar sənə, brad. Bulə! Gə, hardan? Mən uzaqdayım, axı, madaş demədi. Allah, bu... Bulə deyil, aaa! Gül! Aaa, parası da... Gəli, bol oynuyur daşdan bu xiyar. Parası da atır, bəyəndim. Onun sifatini görsən, vuraram gülləni. Ala, birini qoysan, o birisi vurur daşına. Aha, sifatini tapdım. Bilət, gülə qutardım. Danaraq. Ala, bilə... Ləzzət elə, da. Qövmə dəymiş daş, görsən. 20 gülləm var, amma eləyin ki, o sifatı bura baxsın. Oy, bulə, dəyət. Biri getdi.
Adaya nə tərk etdi ki? 20 gülüm getmedi. Girməm 20 gülüm var idi. Uğraş getmedi ha. Oy blə, aa nə tərk. Amık, mənim 20 gülüm var idi. Kimisi biz elədi gülümü. Ay bundan ötür qalxırdım yuxarı. Amık, bunu öldürməm bizə yol qaldı da gülümü çıxardı. Bomba. Brat, biz bunu maçete ilə vurub öldürmüşük də. Yəni niyə şey eləyirsiz? Hops. Aha, maçete ilə vurub öldürmüşük. Ağzıma verdi maçetini. Sağ olun. Yaxşı. Mənim də gülləm qutardı, inansız. Nə olur məni qaldırın, nə olur amıqlar. Nə olur gəlin, tez qaldırın, gedin. Nə olar ki, bax nə olar ki, yalvarıram da burada. 15 saniyə amıq, nə olar tez gəl qaldır bir dənə, burası get sonra. Qaldır, getdi, babas diqqəti çəksin, septum tez gəl, septum tez gəl. Öpürəm, rahat öpürəm, öpürəm. Öpmə, qaldır. Qaç, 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 qaç. Qaç, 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 qaç. Su yuxarıda çatanmaz. Divarın. Öldüm. Allah Allah, hara öldür. Getdi biri. Amma Molotov vəcə tulu, yax Molotov tez öldürür. Ala biri getdi də o birisi hanı tapamıram onu. Hə gördüm. Artıq burada qıraqda babaşla. Mənə qoyur. Babaş, söylə. Saxla içində. Di getdi bu da. Təcavüz eləyin uşaqlar. Paladin verdi. Kiməsə can verdim. Mən brat, mən. Gəbir mən də səni sağaldım. Nə oldu elə hərə nəsə bir dənə kimsə nəsə verir. Mighty double nə? Buna da nə qəşəng şeylər verir. Burası bu mal lazımdır. Götürmək işin yoxdur axı. Bu tanə yerə attım, istəyirsən götür. Hə, konteynerləri axtarın amıq. O qıraqdakına baxdım, o orada işin yoxdur. Aha, tapdım deyəsən. Kukri maçete. Tapdım amma bizə lazım olan şeydir. İkinci dəfanı. Gülləm də qutardı, brat. Mənim də ye. Buradadır. Axtar ye, brat, axtar. Amma mən bu axırıncıdadır, gəlin bura. Mən hansındayım sizə? O birisi ikisində baxmışam. Sən ara girdin. Üçün mənim bunun girişi hanı? Amıq. Yıxıldım. Ha, bunun üstündə. Hardan girdin, brad? Amıq, yuxarıdan da hoppanırsan konteynerin üstünə, oradan deşik var. Gördüm. Axtar, brad, kart axtarıq. Burada yoxdular. Allah, kompüterə çəkicdən vurmaq nə ləzzətli bir şeydir. Nə, brad? Prosta real həyatda yoxdur, ha? Nə, brat, nədir ləzzətli olan? Ya, öz kompüterin olmasa bəlkə də hə. Hə, də orası da var. Amma burada giriş hardadır? O birisi hamısına baxmışam. Hamısına baxmışsan yerdəkilərə? Hə, hamısına baxmışam, bunun girişi hanı? Bəlkə qırmaq lazımdır. Yo, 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 brat, qırmaqla deyil. A, bir dəqiqə, bəlkə buna minmək olar, bu traq, buna, bunu... Tabii cici şeyler ağlıma geldi ki ne bunun buna mı ne karopkaları yığıştırak buradan. Keşke fikirdi. Belki üstümüzde olmalıyız burada. Brat belki sen yaxşı baxmamısan gözde. Onu baxın. Mən sərçən bu otağa baxan kimdirsə şkafı açıp baxmayıb ki burada keşke şeyler var. Hamısını açmışam dəli sən. Bir kartdan ötürü düşdüyümüz şey var. Aa, tapdım, şey tapdım, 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 vs. Ağzın lan. Keycard tapdım. Kızdı danışan. Yox, bu işte sen J'dan sorup J'dan sorumun kız görsün ha. Allah J'di, ay bile niye yadıma saldın? Gebersin bile, J'di sevmeyen desem bir daha. Ay, sen götür kişi bu J'ye. Mənim yanımda bir sözlə işlətmə, ha. Mağın aşqı idi o.
Siri'den sonra en hoş aldığı mod. Tristan da sonra. Ama Tristan da yine hoş diyorsan. Redhead. Sen şimdi bilirsen ki Kagan Redhead fanatıdır. Vaktiyle. Kagan da Redhead fanatı olur. Sen Yennefer daha çok hoşuna gelir lan. Brünet hoş diyorsan sen. Ma Yennefer hoşuma gelir prosto. Bilmirəm niyə. Sakın Yennefer hoş diyor. Yok karakter pis de gelir. Sırf ona göre yok. Prosto düzdür. Kitabda biraz şeydi. Nədi? Ha, ama oyunda bilmirəm da nətər. Qancığın yekəsidir. Elə oyunda da qancığın yekəsidir. Ha. Amma Witcher kitab versəsən. Ha? Amma Geralt'da dalba Geralt'da yumuşaqdı. Kabluqdu Geralt. Ay sağ, kabluq o elə olur bax. Yoxsa sən sə ki. Mən ya mən bax kabluq olmuşam mən. Babaş baş sıraz beyin çıxır. Ay belə portada bu qaç. Yaxşı. Alo. Oy. Nədir? Gözlüyüm məndən 5 dəqiqə afıqa. Sən elə nə oldu? Nəmişə bizlə oturanda oynamağa 5 dəqiqə afıqa. Biz burdan nətinizi girək içəri. Bu məni vurur, mən bunu vuramıram. Temadır. Amma sən loxsan. Aha, tapdım yolu. Mən deyirəm hara getməliyik. Gəlin dalınca. Amıq. Tapdım yolu. Hiss elədim. Amıq. Gəl. Aha, qum var orada. Nə qəşəng. Ah, loh, özünkünü öldürdü. Loh. Loh. Aa, babak tem ideyam var. Gəl bunlar bir-birinə qırdıraq. Amma diqqətlərin çəkin. Alan nə diqqəti? Kartını tapım gedək. Alan nə kart? Aa, ben nə üçün gəlmişik bura? Sənin dərdin kart deyil, başqa şeydir bu. Ay bla. Kim vurdu? Qun. Aa! Aa! Sıxdılar məni, sıxdılar. Səbr elə. Ay kim vurdu? Onları gelə. Öldürdük. Murat güllələr şikayətməyə, məncə güllələr lazım olacaq bizə. Ə, yox, boss fightlarda əsas silahlarımızı götürürlər, pox verirlər əvəzinə. İndi bu da elə boss fightlardan olmayacaq da. Bu boss fight deyil axı. İndi hansı olacaqsa da, bura. Hala zombilərin çəkişləri falan var, fikir ver, bunlar fəhlələrdir. Aha, yerlərdə silahlar tutub, durur var, bu zombiləri bəyənmədim. Tərbiyəsizdirlər. Fəhlədirlər, Murad. Ha, qoymayın. Aa, sür, gözlə, indi mən tapacam key kartı. Key kart nə? Key kart deyil, sağ başqa şey istəyir. Nə istəyir, denə? Bilmirəm, bax da. Murad, mən zombiləri doğramaq daha çox ləzzət edir, nəinki şey. Əş, sən... Uncultured. Sən əsəbi sən çünki, Murad. You are the uncultured man. Mən nə tərək, Murad? Zart. Abi tok vurur. O yuxarıya çıxmır, tok vurur orada. Hə, sən tok vuran. Mikrofon az qala salam yerə. Bir də kusanlar gəldi. Elektrostansiya. Kusanı vurdum, hukla uzaqdan öldürdüm. Hukla öldürmək olur, abi. Elektrostansiya vardı. Hala, xıddəyini qopardır. Abi, pilləkən, mən də köram. Ya, bilə, nərdivan deyilmiş. Mən açdım millət buranı. Ha, açdın okey, qəşəy. Kasıb, yer axtarır qızlar. Transformer yandır, Transformer. Optimus Prime'i yandır, deyir. Ha, istəyəl. Yəni, Optimus'u yandırma, onu da burada ilk götürüm. Sual, Optimus'u haradan yandıraq? Transformer'i haradan yandıraq? Davay. Fuck, bülə. Hala, burada kim sözünü öldürür, be, vaxtı ilə. Aa, bu zombi öləsiymi, olasıymış, özünü asıb. Ay, nə qəşəy. Ay, yadqatan. Ay yazıq. Gəl bundan şey oynayaq, bu nədir oyunun adı? Tetris.
Hala ne Tetris? Donkey Tail. Hala ne Donkey Tail? Hala vurursan içinden oyuncaklar çıkır. Pinyata, pinyata. Pinyata, aysa. Taştı mı, ha. Ne, kurursan, yeter kurursan. Burada hiç durmur. Ha, vsio? Rahimin sesini okşadı, korktum. Korktu, demir. Hani gel voleybol oynayak bundan. Yeter adam, ölüye de hürmet eləmirsiniz ye. Yine mənə hürmet eləmirsiniz, ölüye de hürmet eləmirsiniz. Ölüye de gelip özüne birinci hürmet eləsin ondan sonra. O bir mey, o bir mey. Of, of, of. Eləmiyin də belə nə var? Bıra, özünü öldürmək günahdır. Medkiti hardan craft edirlər? Ay bula, oyunu qutarırıq deyir hardan craft edirlər. Taptım mən işte. Aylə, bu nə deyib bir-bir eləmək lazımdır. Olmaz ki, sıradan 5 dərəm medkit eləyəm. Rahat, bu nə deyir, mən tütmadım. Mag orada rus dilində səndə yazır, nə deyir? Ay bula. Ay bula, ki patlat. Kim yox, hardan yer, nə deyir? Hər şey qoşduq. Allah üstümüzə. Ay bla, dey partlamamış ha. Dey partlamamış üstünü tel qoşun. Tez. Mən zombilər yeyəcək. Bu silitirlə adamı qnatar. Ahmet, mən bilirəm bu silitirlə səndən ağıllıyam elə bil. Ha öldüm. Öldüm ha. Mən də. Xiyar bla. Hələ bir yox cənnəmə xal mı? Ay bla, kimin 8 xal getdi. Ay bla, bu niyə? Babaş sənlikdir, patkulçat elə usilit elə orada. Brat, usilit elə vışqadadır, vışq yenə tər çıxmağı hələ də tapmamışam. Ət poysan dəmirdən cız çıxırsan da, nə? Puk. Amma qaldır da bizi. Ana qaldır. Qaldıran döysən, okey. Zombilər, of, sağ olun, sağ olun. Ala, qaldırırdım. Məzələ, ay bilə, fuck. Aaaah! Vışqa yenə də çıxmaq lazımdır soruşurdun amıq sən məndən. Ha. Bax belə, bax göstərəcəm indi. Yəqin ki, hukla. Bləh, alınmadı. Hə, vso, yer açıldı. Anı? Getdim. Hala, vaxt da qoymayıblar, emən nə biləm nə vaxt vaxt edir. Nədər çıxdın, nədər çıxaq da? Hala, görmü, sənin şey partiyi yol açılıb, qapı açılıb. Qapı deyilir, deşik açıb, deşikdən çəri girir. Qalxıram, siz aşağıda olun, qalxıram. Nə deşik yomuq? Ay, siz heç... Siz aşağıda dincəlin. Mən yuxarı çıxmaq istəyirəm, maxı iş durasıdır. Hook niyə atmır onu? Bu arada hack atdım. Ha, bu deşik. Mən yuxarı çıxmaq istəyirəm, ya bak. Bırak, yuxarı çıxsan, ne? Mane olasın ancaq. Aya, paş olun, üstüm yuxarı. Heç mən yolu tapam buram, gəl sən tap, yaxşı. Mən yuxarı istəyirəm, çünki babat da yuxarıdan vid. Mahını da babat mahını da verdi. Başım fıran, aşağı baxdım, başım fıran, deyə. Sən oraya nətər çıxdın? İçəridən çıxırsan da, prosto. Bir dakika. Buradan hara? Sən oradan nədər çıxdın? Blə! Brat, oradan o tərəfə çıxamıram, mən. Ayda, qaldırmayın da mən orada, xahiş edirəm. Bura sən o getdiyin yerində çıxdın de. Hoppa, ansan çıxırsan da bura. Orada mən yol görünmədim, orada yol olmalıdır yəqin ki. Yol falan... Tak, bu bunun... Aa, bu, tapdım. Bu bunun üstündə çıxa bilir. Tapdım. Afisada bundan sonra da nə qaldı ki? Bu tapaq. Pilləkənlə yuxarıda çıxırsan, vəsio. Çıx bura, çıx, davam elə. Davam eləyim, okey. Bilirsiniz də mən B-yəm. Əsrin güllələr, salharqızın güllələri qutarmadı.
Mən də rifle qutardı. Brat, bura baba var, bir neçən qırıq görsən. Mən də rifle tapansa hər şey qutardı, bir dənə oxum qalıb. Yaxşı ox almışam, hə. Bir neçən qırıqdır deyirsən, okey. Qırıqdursa, onda biz yol tapmalıyıq. Yolda hardan tapaq? Oyunla var. Bir eksperiment eləyəcəm indi. Zaten yuxarı çıxdı, bədərini çıxmaq olmur. Oyun çıxdım da, brat, çıxdım. Nətər, hardan, denəm, mən də istəyirəm. Harda? Ama çətin de izahı, prosta hoppandım şeylərə, balkalara. Bunlara? Hansılara? Qırmızılara. Bu şey, nərdivansız oldu. Bax, indi yıxılsam öldürəcəm səni, mən gözləyəm. Qalx bura, sonra öldürərsən. Abi, söv, çıxdım. Düz yeri. Mən də şey edirəm ki, mənə yalan deyirəm. Bığını basıram ya, yox. Buradan o yüzden de bunlar burad. Burada yakın ki. Karşı tarafa hoppam dene karşı tarafa. Ha bura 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 yana bak. Gözle gözle belki ondan da asat yolu var. Şimdi her yeri analiz edirəm. Gözle. Başa bak. İçeriyle hoppanır. İçeriyle kalkır. Ben de birinci içeriyle kalkırdım o kadar. Neyle başta atmak lazım idi ki? Ama orada ortada bir yer olacak. O ortağın şeydi. Oradan yuxarı. Abi gözlə burdan da elə. Septim gəl bura burdandır. Bir dəqiqə nə ilə qalmışsınız ki bəs? Amma orada bir ördə qapı giriş olacaq da indi biz olduğumuz yerə. Orada bir can qaldı lan. Ay bla. Amma aşağı baxma. Qətiyyən baxma. Maq aşağı bax. Qələt elə. Sən o yuxarı çıxdın mənsiz. Qat et başını. Söz səbişdən də yuxarı çıxdıq da. Lap yuxarı qalxıram, brat, lap. Mən də lap yuxarı qalxıram. Bir dəqiqə, oradan da çıxdım. Zombilər var burada, təsəvvür eləyirsiniz. Mən atıram onları, öldürmürəm. Gözlə vışqadan atmaq istəyirəm. Davay, getdin. Uf, nə babat getdi. Davay, davay. Çox... Psixologiyası pozulmuş adamım. Aa, nə tez öldüz. Ay, bilə, pis oldu. Çeşin götürmək olmur bunlardan. Bundan bak. Tez öldülə. Siz deyirəm, necə geçdiniz oranı? Babar, sən aşağı qayıdıb deşikdən çıxmalısan içəri. Yəni, içərdən çölə çıxmalısan, vışqan çölünə. Çölünə? Hansı deşik var ki? Brat, baş istəmirsən, Mag. Ala, deşik var da, brat. Diqqətlə bax. Amma, Onda deməli, sən çox yuxarıdasın, biraz aşağı düş, bax. İçində, Lap yuxarısında deyil də, hə. Bələ, adam qorxur, kardasa səhv eləyərəm, yıxılaram, pox olaram. Düşdüm bir başa pox sana, yəni. Oy, bələ, oy, bələ, nə babat mənzərə var. Bələ, yıxıldım. Çox yıxıldım özləm. Hala, burdan Gürcistanı görürəm, burdan dağları görürəm. Gürcistan nədə ya, amma? Of, az qala yıxılam, inansız. Elə məndə. Aaa, qaça-qaça gəlirdim ki, yıxıldım. Nə gözəl. Rahat, siz parkurda mənə çatamazsınız. Niyə burdan qaçmaq olmur, e? Üzə başım fırlanır, təsəvvür etsiniz. Niyə burada hook atmaq olmur? Ləzzi tömə bax. Teması odda, nə? Hookla nə var ki? Döməli yuxarı çıxdım. Hookla nə var ki, brad? Sən hookla çıxdın ora? Yox, deyirəm hookla nə var ki çıxmaq. Mən də hooksuz çıxdım, brad, görsən mən nə zor. Ala, balaca bayraq var burada, Dying Light'ın şəkilindən. Gözlə, amma gözlə, heç nə demə. Aaa, mənzərəyə bax, of, of, mənzərəyə bax. Heç nə demə. Öldün sən? Aşağı baxanda fırlanır, ey başım. Ay, bila, haa. Bayrağa bax. Flagı gördüm, oy, bilinə zordur. Bir dəqiqə gözlə, screen etməliyəm bunu, əlbəttə ki. Səndə full extreme deyil, hə çək. Millət, eləyə bilmirsiniz mən gəlim yanınıza, yoxsa necə? Dəyən gözləyəm, hə, gözləyəm. Hə, eləyə bilirik, beni vur. Eləyə bilirsiniz, yoxsa mənə yətdim. Beni vur, babar. Siz vur, nəyəm, ağıllılar. Mən də gözləyəm, mən də niyə bunu vurmalıyam? Hə, mən ölüb gəlmişəm. Basın beyni. Bey nədir? Mənəm yuxarda, siz deyilsiniz, siz az çox aşaqdasınız.
Dalba biz tam əksinə yuxarı, lap yuxarıdayıq. Aa, biz naburot biraz aşağıda olmalı. Hə, girdi bayrağa götürdüm mən prosta. Biz niyə bayraq götürməyə qalxdıq? Nə biləm? Bu nədir belə? Ay bilə! Ay, burdan hoppamaq olur, burdan hoppansam göt başı olacam. Hoppa, nəsə. Cınıb at, cınıb at. Ay, yaşam. Hə, su gəldik. Şey bundan atırıydı. Püf. Şöyle bu. Ne baş verir? Heç nə, şəhər düz partladırdılar, qıda. Gec oldu biraz deyəsən. Qıda, qıda. Ay, yox, çatdılar. Qıda, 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 qıda. Üstündən düz bombalayırdılar ki, keçdilər. Dedim ki, ay, həyətdə qalan var, ay. Bombalığa bax, bombalığa bax. Mən o təyyarənin müdürü olardım, ha. Deyərdim, əşi, milçək vızıltısı. Partladı, bu, bu. Ha, ha, plane makes boom. Bom, brrr. Şey dediler, tuz olmak veriyor. Komando o ne sesiydi? Milçeydi biraz, milçey. Azal Fransk bir de meme okşadı. O deri ki, you can't do this, there are still people alive. Ha ha, plane makes boom. Fuck you, no, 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 no. Just fucking wait for my signal. Ay, heç kimə heç nə aparmırıq. Malakda dubu. Yenə ki, aparacaq. Hə, biz bu malakda... Doğrudan da bu hamısı şizofreniya da əslində doğrudan da kömək eləmək istəyirlər hamıya. Bizim alnımıza mal yazılır. Amma bir şey deyim. Ay, achievement qılıb okruženiya, baş hərənməsi. Sizə bir şey deyim. Burdan əlbəttə ki, əlbəttə ki, biz belə rahat aşağı düşə bilərik. Amma tullansaq... Babaş üzə düşdü. Mən tullanıram. Mən şəxsən ən lap göydən tullanıram aşağı. Məni izlə. Baxım hardasan, hardasan? Sən üstünə vinzi. Ha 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 ha, davay. Qəşəng. Baya başqa məsələ. Bəli. Allah, o birisi tərəfə tullanardın. Brod, bəli. Pşa. Lepeşka kimi. A, qaldıra bilərsiniz də məni, qaldırın. Öl elə. Öl elə. Öl elə. Babaş qaldırım. Ne babaş da o birisi dünyadadır, mən də o birisi. Dünya nədir? Dünyanın o bir başında. Amma ki, yuxarıda dösən sən. Uy bilə, nə qədər sürüşdüm, hə? Amma... Öldüm, hə? Bu sizin içində düşdüm. Gördün. Amma 7 saniyə, 5 saniyə. Mark, diril, sən qaldıran deyil eşkim. Ay, davuş qaldı üstündə. Mark öz adını təkrar deyir falan. Ay, ya, yenə burdan bir-bir düşməliyəm. Sakit dur da, Burad. Görüm sən adam səvəsini təkrarlayır. Soxdur nə? Suya düşmək olur burdan. Yox, olmur. Sən gözəl bir şey deyim, baqa düşdüm. Nə pox yedin, nə olub? Valla, divara tırmanırdım. Mən jö divara şey eləyəm. Amıq! Amıq iş orasıdır ki, burdan... Ayyyyyy! Pox oldu! Amıq! Mən burdan şey eləyəmirəm. Nə olur, aşağıda gözlüyün də biriniz. Mən yıxılandım, mən qaldırın. Bəq elə eləyə bilərdiniz özdə. Mən orda yıxıldım, bir nəfə qaldırdı məni, pah. Hər dəfə mən sizi sağaldıram, eləyirəm, köməyinizə gəlirəm. Siz nə tər adamsınız, siz niyə bir Aa, burdan başladı, nə pis oldu. Babaş, buradasan. Aşağı tökürsən, harada? Vışqadan başladınız. Niyə siz vışqadan başladınız? Zor da, Burad. Gəlin, mən sürüşdüyüm tərəfə. Babaş, nədən teleportlədin ora? Buradan sürüşmə yeri var bayaqdan. Aaa. Məzələnirsiniz. Aaaa. Danaza. Probeli bassam yıxılıram elə. Yəni sıxmasam. Ha ha ha. Onu da bıraxım da. Öl bir də təzdən deyil orda. Bıraq şör nə olacaq? Aslan bıraq nə olacaq? Sən loxşey sənə. Sənə? Bax, mən probeli bıraxmadım. Sənə bıraxmadım. Gəlin tez qaldırın, yaxındayım. Tez qaldırın, suyun altına. Allah, suyun içinə düşməliydin ki, ölməyəsən. Sən də durub daşın sinə çırpmısan özünə. O çatmamışdan buraxır.
Noob, ay bla noob. Bir dakika, o çatmamış, mən bıraktın ya. O niye çatmamış? Sen bıraktın brat. Mən bırakmadım səni, səni bıraktım. Bu yalansa sənin zatına bıraksınlar. Yalansa səni, sən, heç bırakmamışam poxunu. Millet gəlin tunellə çıxaq gedək bu cəhənnəm olaq bu şəhərdən. Yəni burdan. A tunellə gedirik. Mən də bayaqdan divara atıram alay. Lomsan da brat deyim. Tunellə qayıdırıq da. Tunel yazıb brat. Find exit through tunnel. Tunelin qapısı da burda. Burdan. Məndə yazıb ki şəhər köhnə şəhərə çıxış tapır. Hə də burdadır millet. Burda gəlin yanıma. İminə tunellə. Hə. Tunellə olmur. Yox. Maraqlı biz bilirik. Gözünə. Xəritədə yazıb da zadaniyada find exit to bla. Xəritə at. Mən də yazmayıb bla. Xəritəni at. Təvədə sən də. At xəritəni. Xiyar bla. Mazgimiz. Az söyüşsək. Mən axı dedim ki, çox söyüşsəyəcəm. Mut eləyəcəm səni Discordda. Ay, mən tapancamı istəyirəm, ingə. Ay, bunlar qutarmaları. Mən bir dənə gözümə popdan zaddan sürtüm. Ay, bilə, nəmi üstümə satdılar? Nə satdılar? Ehtiyatlı ol, bura. Zombilər son vaxtı çox şeydilər. Aha, div də gəlir, qəşək, gözlər. Öldürdüm ama. Mən prosto onların yanından keçdim. Məzələnsiz ha? Sən, məndə kamuflaj açıqdı. Ay bilə, mənə kimsə zəng eləyir. İndi zəng eləməyin vaxtıdır mənə. Mən oca, mənə bunlar lap arxaya çəkdilər. Bunlar mən davranışları öldürməsəm, gələmirəm. Gələmirəm öldürməsəm. Sən üçün təmizlədim da gəl. Düz partiyanın yanında qutardı da şeyim. Kamuflajım. Gəl bura, sən üçün təmizlədim hamısını. Maqı qoyub getməliyək, yaxşı. Mən kimdə zəng eləyən, bilək. Ha, biz haradan bilək kimdə zəng eləyən? Mən bircə də gəlki şey eləyim. Kat, yox, kat sistem başlayandırdan şey eləyim mən. Hə, qabaqda qum var, bomb partiyanın yanında qutardı şeyim. Hansıdır partiyan? Bu partiyan deyil axı. Yox, bu partiyan deyil heç. Partiyanın yanında qutardı bayaq. Lari çəkir. Çəkir. Of, bir dənə, bir dənə çəkirəm. Nə qəşə fişən gələdi ha. Hala, mən... Ölmədi oğlum. Mən daha önce bilmirəm, bax, səniniz öldürürlər. Belə. Başdan Winchester ha? Başdan Winchester, köhnə həlli oldu brat, standart klasika. Məndə də özü ondan az qalb, yenə məcbur saxlamaq məcburiyyətim. Aa, 24-cü level çatanda bir səminə açılır. Ultimate Combatant, yorulmadan dalaşmaq. Kim tapdı yolu, başdan sən? Yep. Burada bir şey yoxsa. Ufu. Dans göstər bizə, qucaq dansı, lap dans. Lap dans başqa şeydir bura. Çok nəfsiydi burada. Bula, nəfisdir buralar. Ala, şeylərin yuvası. Ohohoho, nə baba taxtır, hə? Orada mən hələ də ox düzatmadım, hə? Ala, inansam mənasız şeydir, babaşdan, hə? Mənasız şeydir, indi gülləbiz yox deyib, vura bilmirsiniz zombilərə. Burad, biz zombiləri ayaqdan deyirik. Burad, siz bilirdiniz, güllənin çerçiyocu var burada oyunda. Hə? Mənasını. Yəni, şimdi nəyimiz lazımdır? Almaq olardı, onsa. Hə, gəlin qabağa, sizən zanım, şeyləməyin, uzatmayın. Yaxşı, məndə kamuflajda çox da şeyim, yəni. Mən ucu qabaqdayım. Mən də zombilərin üstündən tullana bilərəm. Ya, mən də. Poxlu, poxlu çeşdim o. Yox bu bir mağın bir yerə yıxılması, sonra onda gəlin köpək edin deyə qışqırması. Olur da. Bəs kimdə olmur ki? İnsanım. Daha heç bir şey də. Qutular var da, qutuları açın.
Anne qutular mən Tiklafos tapdım burada kofe. Mən bir dənə çıxış yol var burada. O qabaqda ha solda. Amma mən görüm burada nə var da. Mismar kofe gəlin ha gəlin. Avra düşəm sən qabaq orada bir qapı var. Gedə bir də baxaq. Harda? Oradan gəlmiş el belə. Mən sağa getmirəm. Ay vəsə qaç sən çatdıq. Gəl. Xahiş edirəm bunu sıxın brat var. Sən suyun altından getdin necə Mak? Çoxdan. Gəl. Mən vəsə bunu vur. Mən suyun altına getməyə xotum yox idi. Beni vur Mak babaş. Vurdu mənə. Qapı var. Qapı şey var. Sandıq zat var açsan. Allah sandıq gözünə girsin sənin. İnansan bu boyda sandıqla. Bu boyda yerdən gedib. Ay brat oyunun axırı deyə nə sandıq? 83 səhv atdı. Bayaqdan da özün cırı sən 3% oynamışıq elə. Hazırlansan ha. Ağ sizə görədir. Siz sağ atmısınız eləmirsiniz. Bir dəqiqə o qəşə şəhərə qayıtdıq biz. Parkur şəhəri. 3-cü bir şəhərə aparırıq. Oha gözdə gözə 60 qə burada 60 qə. Tap təzə şəhərə, tap təzə bir şəhər. Tap təzə? Al əvvəlki şəhərimiz. Ha, vəsə gəlin 60 qarşı. Əvvəlki yox. Yox, əvvəlki yox şey. 60 qədə vay, nə versən? Qutu açılışı yapıyoruz. Dedim ha. Harda verdin? Brat, ala, bunu götür də, məndə şey var, atma baltalar. Ha, məndə də vardı onda. Bir dəqiqə yuxarı necə çıxırdıq burdan, yadından çıxdı. Nə var, nə yox, eşələ var. Amaqlar yuxarı necə çıxırdıq. Yadından çıxdı mənim. Millət, burada statuy var. Mən çıxdım. Nətə? Çıxış o, aa, aşağı düşmə. Uf, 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 təmiz hava. Nə təmiz hava? Kanalizasiya içində mən idim, özlən, siz yox. Ağlar ki, septemin ayağı hissini iyiləməyəcək. Nəsə, mən özü göydəyəm, həh. Sən də mak qaldı orada. Əsas odur ki, mən missiya çatım. Bura, siz həmişə kimi gedin, zombi ilə qırışın. Məzələrini eləyin, mən də missiyamı çatım. Ev açaq, bura, evi. Açaq, ey açmağına. Bir dənə mənim təzə fokusum var, baxmaq istəmirsən, babaş. Amk, evin en yeri, sual verəm. Sualıma həldə işim cavab vermədi. Mənasız sualdır, bura, evin en yeri nədir? Bura, ev nədir, çöl uşağı. Babaş. Oh, babaş, nənə bura bax. Gör nəyin var. Bax, bax. Baba, bax. Aha. Atar idi. Bu da atanla. Öldü. Uf. Nə açmışam ha? Uf. Nə açmışsan? Heç nə, brat. Of, nə qəşəng parkur şəhəridir bura. Kanister niyə götürmüşsən, hə, brat? Bləd, bir xıpayın aşağı qaldım, yubar. Babaş, Mak, sənin yanında adamlar var, xilas elə də onları. Yox. Onlardan qəşə şey çıxır. Qəşə şey bir dənə cəhdə var idi, o da ondan da hata işinə çıxan dövrə. Babaş, gəl gedək, Mak, çeyləyən deyil, pox deyil. Ev açmaq istəyirəm, evi istəyirəm. Evi də açarıq da, amma paketdən verəcək, requisition pack, güclü silah üçün. Lon paketlər, bəsdir. Amma gülləm zadı da yoxdur, burad. Mən deyirdim evi açardıq, bir güllə alardıq da. O evdə olmayacaq güllə. Nədir olmayacaq? Mən sağ deyirəm, hər evdə olmur ki güllə. Kim deyir? Hər evdə güllə. Ay bilə. Ay bilə. Bir dəqiqə, bura Amerika deyil, hə? Soğuk ***ları da. Onda da düzdəyirsən, hər evdə güllə olmayan. Puh, zorla. İncə zarafatlarını çox az sayda adam başa düşəcək, amma. Mənlə, sən yoxsa babaşla? Babaş, evin yanındayım, mən xilas edeyim də yaxşı evi. Bilət. Əl çəkin zombilər. Haa. Niyə ölmür ki bu? Zombiləri kim qatıb bu oyuna? Burad zombi oyunu deyə oynadığımız. Burad, yox, bu parkur oyundu, zombi oyunu deyəm, al zombi lazımdır bu oyunda. Parkur oyunu Assassin's Creed-dir, burad. Ya Mirror's Edge. Kaş ki burada stealth olsaydı, burad, kaş burada stealth olsaydı. Ala! Babaş başını qatmıq yarın. Loq. Güləsini götürdüm. Mən götürdüm, ne burad? Aşağıda kimsə dalaşır.
O kimi soğun götürmək istədim, alınmadı. Ay bilə. Ay bilə. Aşağıda diri adam dalaşırdı zombilərlə. Gəz xilas elədim idi, vurdum, öldürdüm. Təbrik edirəm, elə hiss edədim. Ya girin içəri. Ay içəridə adamlar var. Ana, hanı harda? Nə yalnız silahla durmusuz, gülərib öldürəcəm hamınızı. Tupo yığını. Gəlin, hə? Mağın replikaları elə bil Astevenin səsləndirməsidir. Ama Astevenin baxıram, Shrek'i də tərcüm edilər. Deyir Shrek, mən səni sevirəm. Şey, Fiona, mən səni sevirəm. Deyir Shrek. Shrek. Deyir səni. Həqiqəyə. Vay bilə. Mən Shrek'i başqa Azərbaycan səsləndirməsində qulaq asmışım, lap mırt idi. A, bunu vurun. Shrek, nə yedir indi? Beni vurdurursunuzsa vurdurun, baktı da əsil çünkü... Murat, anı bastım. Tamam. Niye olmur? Lift necə açılır? Uy da kim sözünü attı? Çok ama lift düyməsini basmışım, hələ də açılmadı. Ha, vso. Vso, bunu vurun. İndi gələ bilərsiniz. Bunu vurun. Bunu. Mən bu falan bilmirəm. Mən burada bunu sıxı ya. Drop götürürəm, gözləyin. Qox yeyirsən. Adamlar əziyyət çəkir mənə qarşı dalaşır da. Ayıb da, hə? Ayıb orada domba olma, zombilərin yanında. Zombilərin yanında domba olmaq yaxşıdır. Niyə var? Zor. Niyə deyirəm bir çox dola? Səbi. Başka kim istiyor zombi? Beş. Gözdün. Biraz ox düzeldi ya. Düzeldi, ben drop'u götürüm, geldim. Dura şey derim. Açtım. Of. Tak, cam adamlardan ne çıxır? Oy bilaaa, bəxtin deyirdi bunu vurmağın tam vaxtıdır. Vurardın da vaxtında, mən hoppandım, şey gördüm o tarafta drop var. Babuş buraya gel, figurka var. Götürmüşəm. Bəxtindir burada, beni vururdum. Vurdu da. Hani figurka? Allah, dişsindir mi esasdan? Mən de götürdüm ha. Gəlin, burada. 30'da güllən var. Güllən götür, diye buradan gel götür gülləni. Harda? Buradaydı, nasıl? Buradaydı, gülle yoktu. Gəlin! Cəhəm özür mesela 29 gülle 48 oxum var. Xımır. Bak indi poğu çıxacaq, bak indi. Əlimdə avtomat. Ağıllı olun, abla. 4-cü güllem var ya, 4-cü güllem. Ve 95 sürükenim var. Kim attı onu? Ben. Süreken deyip kim atacak? Ben de onun var, içime verin. Hooklu diyen, ihtiyac işlerden bırak onları. Ben hiç işletmirdim ha süreken, 94 denemiş lan değil mi? Ben de çok dizim için Löl. Ağlatsın da mı? Ben şinayesi vurmak lazım da açmaksın. Aa, benim fobiyam var. Kısırı klofobiyadır, ne de ondan. Ha, o klaustrofobiyadır ama kapalı mekanlarda kalma fobiyası. Eylem de kıynalıydı. Aral onu, aral. Güc ver. Aa, bu ne? Su bırak. O, çim. Soğuktandı, bana ihtiyacı var idi. Gel. Nöpüsü seçtim ben. Öldüm kaka. Öldü. Yüz saat daha burası alacak. Burada zombiler de üstümüze tökülecek. Hansı ağıl elədi onu? İkiniz de gəstən part attım. Mən de bir misal bir şeydir. Ay bile zombi, gəlin öldürün de bunu. Haa, görüyorum, bir gəlin öldürün.
Məzələnməyə yaxşıdır amma zombi. Ölmədi amma nəsə. Burad bu mənim də, yəni mən məzələnməliyəm. Gəlin, gəlin. Mən tanıdım. Ola, Krisa. Haydi bu da Raft. Babaş, Krisa. Yiyir adamı. Gəl bura. Hala yox, prosto ölü Krisadır. Amma yol burdandı da, istəmirəm nədi? Yol ordun deyil, burdandı. Yaxşı. İndi hansı bu nəzə girək? Yaxşı, daha da yol ordandı, siz öz bildiyiniz kimi eləyin. Ardan getdin sən, görməz baxsın. Ölün elə. Ay Lomka, mən sənin yanındayım, bəs şu düşmədim. Yox, sən yanında ölürəm. Mən babaşın yanındaymışam. Mən babaşın, haa, burdan qalq. Aa, burdan imiş burad. Day qapını açdım, ara gedirsiz, hə? Vallah, nə biləm, maqa baxdım. Gəldiyiniz kimi qaydın indi. Mətər qapını açdım deyirsən, bə, xiyar. Qaydığınız, gəldiyiniz kimi qaydın indi. Nosunu açdım. Ay, bu, qoşuləsən. Qaydın. Qaydın gəldiyiniz kimi. Nə qayda xiyar əldə? Bak qayır. Qapın yumruqla. Mag 5 də qəbə bə. A oyunu köçmək lazımdır. İndi məzələnir bizlə. Məzələn... Məndə daha çox üsul var məzələnməyə. Bilirsən onu. Əlbəttə mən elə edəm. Öl elə. Öl. Daimada. Öl. Öl daha. Abi la burada 2 tane nəhəng var. Öpürəm çünki təpik qoydusa, öpürəm təpik qoyanı. Səni danırıq bu. Öpürə fu istəmirəm. Mən istəyirəm, mən istəyirəm. Alan geyini. Biz onu istifadə edəcəyik nəyəsə, mailə gəlir. Gəl bura gedək, sən... Ala. Səbii işdən çox gözləyirsən. Küş köpüyoğlu, aya! Küş köpüyoğlu, gördün ki durdu ki, qorxdum ya. Öləndərə inanmıyam. Ölənlərə inanmıyım, bağlanmayın, aç ki. Əhə, Allah haqqı bağlan. Hə, hara gedəyindir burdan? Bayaq yandırdığım zombi, sən demə sağ qalıb bir şey. Burdan hara? Gəlin də bir tərəf, haradasınız? Bunları açmaq istəyirəm, necə açıq onları? Səhəb iş qaldı, nəqdə yemək axtırmanın vaxtıdır, tupoy. Bəli. Burad, harada sanki sən? Və xadın qardaydı. Aptıra mı? Tapdım yol, gəlin. Amıq yol tapdım, gəlin. O gəldiyimiz yol deyildi, Burad. Gəldiyimiz yol deyil, Burad. Ofisin zonu hanı? Qapı açılır, yekən öldürür, dal... Aa, nə pis. Təhcə yekü yox, amıq burada bağcılar da var, karantinini gədələr. Gəl yekəni indidən öldürək dər. Abilə, kim vurdu o? Yekə. Yekəni tərəf vurdu o? Yol açıldı, yol açıldı millət, oradan deyil yol. Zombin gəldiyi yerdən. Daha bura. Mən bu toxunu sürtüm üstümə. Qaçın. Of, nə babat fairwork idi. Pişənglər. Laf özümün Novruz bayramını da istəyirəm. Gəlin, gəlin, kartla vurduq. Gəlin. Həblə, full part gəl! Ay, get, gəlmə! Həb, so. Düz ağzımın üstündə... Blə, babat idi ha, o səs. Özüm yaman bomba səs tıxadırma. Hədi, öl! Fikir verin, zombilər başlarında oxla gəlsin. Ayda, görən kimin ki əl işəydi? Əl işidir. Mənim onu deyirəm, ulan niyə başlarında oxla gəlsinlər, ölmələr, bax, başlanım. Amıq, mənim fıdüyməm işləmir. Ediyə, bratı.
Yox, amıq, mənlik deyil. Bəzi trupların üstündə işləmir. Nə mənası? Nəysə. Nə deyir? Aa, sən deyirsən, niyə görə mən təpini öldürəmirəm? O skilldir. Yo, təpi öldürmək... Nəysə, boş verin. Haradan çıxdı, zəyə yuxarı? Kıyışə, burad, kıyışə. Uyda. Mən yolmazdım, amıq, yox, yenə. Azdın? Buradan yol haradan tapırız. Aa, həmçə kimi, look, bled. Bir dəqiqə, bura qədər gəldim, axı, burada hörmətsiz oldum. Oy blə. Hansı tərəfə getdiniz, amma onu deyə bilərsiniz, Zəhmət Döyüz. Turbaları görəsiz, sən sarı, göy... Turbaların yanında. Hə, o turbalarla. Kim vurursan, Burad? Buranın pox basıb. Deyəsən, tapdım sizi, deyəsən. Buranın pox basıb. Düşdün aşağı. Uğraşın hələ də tapancasında gülləsi qal, bir yer. Bilət! Burası necə çıxdı zor, hə? Şeylə, aşağıdan gəl, aşağıdan. Həf, şöyə tapdım. Mən bunun başına iki ok vururam, bu niyə ölmür? Gözlə, mən indi sürükənə sakim eləyəcəm, Murad. Öldü. Am Naruto Uzumaki! Naruto sən, hə sən? Gödən. Allah, bu cəb 100 dənə kofim oları var, bəlkə də satmaq. Ha, Naruto demişə, Naruto oyunu var axı, özdə multiplayerlə, şeydə... Şöpudən? Şad... Ninja Firestorm idi, hansıydı belə bir şey? Ha, çoxdur, sizində, hə, demək olar bütün maraqlı animelərin hamı. Səbir şey deyəm, şeydir də, adı nədə onu? Naruto oyunu, istəyən oynamaq, online var özlər, səbir şey. Ha, mən... Online-ı? Oyunun qiyməti də babatdı da. Görürsən qiyməti neçədir? Bahad, brad, bahad. Animelərin demək olar hamısı babatdı, hə. Çünki o... Hə, gözlə, yox, mən baxacam, elə bax olmamalı. Özəl, sənə tərək o təzəsi, axıla baxırıntısını demirəm də mən. O, biraz köhnəsi də var. Köhnəsin multipleri yoxdur. Aa, su mənə öldürülmüş ki. Bir dəqiqə, haradan getməliyik, su? Gəl, bax, babaş. Bax, yaxdım, bura. Görülməmiş mətər cümdük bura. Yey. Ye eləyən kimi zombi eşitdən ətər, veee. Ala, bəlkə bunu altdan öldürək elə, hə. Burad, mən sürükən tulu öldürəm, sürükənin doluymuş. Mən də yoxlaş, görmək. Aaa, oğraş, oğraş şey eləyəmir, belə daş atamır, daş yoxdur axı, qoparamır asfaltı, betonu qoparamır, götə çatmır beton. Amıq, kirvi, amıq, 20 dənə sürükən vurdum bunun başından. Mən də 10 dənə. Öl! Fsö, təcavüz eləməyin. Babaş, sənə oxlarını götürdüm mən. Ağam xoşum. Mıqdaşıram, götürmədim, çünki götürə bilmirəm. Çünki götürmək olmur bu oyunda ox. Soxursun. Qorxdum. Qorxmuşdun? Uş, ay Allah. Partiyacaq. Kimimizə qızı gətirin. Hə, burdan da bura... Şıqaf var burda, gəlin açıq gələk. Şıqaf dediyimiz kutu, sandıq. Cilibin, cimbin aldım bir dənə. Şey, amıq. Hanı kutu, hə? Aa, qapısını açdım ki, püf, nəyə lazımıydı bu? Öpürəm, bura, türəyəcəm. Bağla. Ay, daha açdığım qapıları niyə açır? Daha doğrusu, bağladığım qapıları. Millət, burda maçeti var bu sumkada, gəlin götürün. Aaa, burda... Tötündən. Kim istəyirsə atdım bura yerə maçeti. Əşdə, öyle maçeti... Burad, burda ehtiyatlı olun, sıra tutuşmur bunu aşağı. Lan, sənə dostluğu yiyirsən sən. Şərraf yox. Bu nədi götürdüm, remarkable... Bu var burda, yəsə, şübə burda, kutun içində nəsli də var. Tərbiyəsiz. Adam dostunu yiyər heç. Iron Hatchet nədə amıq?
Burad başı bura harad gəlmiş iş. Ənə bilmir. Oyun axırı. Axırı dur axırı elə bir. End of the... Aa biz burada... Aa bu divin olduğu yerdə. Öldürdüm da divi mən öldürdüm yuxarıdaykən biz. Öləcəm. Uy vəhşi. Ay canavar. Harı. Siz mən qoyub qabağa getdiniz. Mən də orada generator zat qoşurdum. Burad haran deyir. Aa düz deyir. Sən düz eləmişsən. Halaldır. Halaldır eşq ol. Ha gəlin. Yəni arada bu sən deyir ki sən. Yavaş yavaş. Koşunu vurdum sarana qara. Yox yox. Vur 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 nə armaq lazımdır. Ara. Kaoşunu vurdum sonra bəs hə. Sonra. Bir gəlin də hamımız bura. Ha hamımız gəlməliyik, hamımız gəlməliyik. Gəlin bura. Nə oldu Burad? Niyə səbləşdin? Gəl. Dəqiq. Nə oldu? Zombiləri öldürürük. Bu ya zombiləri onsuz öldürdükmü? Aa, içəriyə qaz veririk. İçəriyə qaz veririk. Mən şərh eləməyəcəm indi buranı. Şərh eləməyəcəm qətiyyən. Tiyəndən sonra mən. Nə? Tiyəndən sonra mən. Keçmədi. Yox. Ala yox ey. Görsən bizim adı. Telefonu uzaq tutun, zəhmət olmasın. Telefon Max, səndə də 100% o. Yo yo, mən uzağa qoymuşam. Baba, şanda səndə. Uzaqdadır, uzaqdadır. Burad, bəlkə sən... Gəlin, Burad. Ayda. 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 Bir dəqiqə, bəlkə iki zarafat qəşəyir. İki zarafat qəşəyir. Sus, sus, sus. Ay, sən niyə ölməmişsən? İndi əslində satqın çıxacaq, ha? Mən bəli, bu uğraşa 1 qram da olsun inanmıram. Niyə ölmür? Niyə? Bax, bax, heç şok olmayacam əgər desə ki, satqındır. Qaydır ki, mən satqınam. Mal düz deyirdi, mən satqınam. O da belə, əsas həmən belə, nə tərdi, ***la başa düşmədən sənə. O axırıdır, belə olmalıdır. Sən nə gözləyirdin? Ayso. Bu oyunda yer, əsas həyat deyil. Sujeti bunun sujeti lazımdır. Bir şəkil göstərəcəm. Nə şəklidir? Hə, şey gəldi. Gəldi. Diyarci apci. Amaklar qorasın. Bir dənə oxuyursunuz, qulaq asırsınız onu. Bir dənə təkrar, bir dənə nə söhbət nədən gedir? Heç yox. Ay, deyir hər şey yaxşı olacaq. Sənin bura gəlməyin mənasız olmadı da. Bir poxa yaradın sən. Xətta qalaraq. Və mən satqınam. PS mən satqınam. İndi sizə bir sual verim. Oyun ucu axıra yaxındır. 89%. Vəbşə necədir? Xoşunuza gəlir oyun. Mən ləzzət edir oyun. Niyə yalan deyəm? Təlsən niyə qədər çox da möhtəşəm. Heyf ki, mən daha çox sujetə başım qarışdı. Elə Vidmaqdakı kimi. Demək olar ki, heç RPG şey işlətmədim burada. Vidmaqı ucu ikinci dəfə keçəndən sonra başladım əsr belə crafting eləməyə falan. Gəlin çıxaq gedək burdan. Yox ya, bu traitordur. Mən bunu öldürmək istəyirəm. Deyirəm traitordur. Gəlin getdik. Atar adam sənə. Bu in Oblivion döldə indi burad. Oblivion olsaydı öldürmək olardı bunu. Oblivion nədir burad? Septim bilir. Haa, Oblivion. Has. Oblivion kino var, bilirsiniz. Amma, prosta YouTube-da yaz Oblivion Moments. O, zəhət başı sağlayacaq nədə Oblivion. Oblivion kinodur burad. Elə bir kino var. Tom Cruise oynuyor. Oyunda sıkıntıdır ama biz Padelka'lardan danışmırıq. Aa Padelka öz de. Aa deyirəm Tom Cruise deyir Padelka. Daha liftəyin bunu basın. Ma gəlmədi işarə. Geldi. Nə danışırsan bu. Bəbişə, bəbişə. Qaça qaça gəlmə. Bəbişə, sən döz, sən bəbişsən. Səhv sallamışam. Nə oldu burdan şey dedik? Oy! Yazı tıklamak ki. Blaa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 a
Mən qorxuram mən yəndə, mənə elə baxmayın. Məsələn, sən məni yıxdılar, mən pilləkənə qalxanda. Pistiz. Amak, mən pilləkənə qalxdı, yıxdılar məni. Tanrı səbir versin. Şokdayım. Oh, lap yaxşı, öldüm, yaxşı yerdə dirildim. Bını, bını, maqbı. Gəlmədi. Mən burada bu cındır yiyir. Gəlin kəməli. Amma gecədir. Bunu yoxda axı vurmağa. Mən şeylə qaçdım. Ha ha ha. Amma bu vurmaq lazımdır. Yox, istəmirəm gecə getmək. Bilə yıxıldım yerə. Amma bu tez bu. Nə olar bu? Mən öldüm bizə. Ay bilə. Uzaqdasan yaxında. Gözəcəm halı doğacaq. Aa, eyni yerdə doğacaq. Doğacaq. Oy da biri içəri girdi. Biri içəri girdi. Bağla girdi içəri. Rahat, gecə çox, gecə smeyin deyirəm. Gecə smeyin çox güclüdür. Gecə smeyin də əsəbi olurlar. yatın. Bunu sıxıram, brad. Yataq. Bunun evdə dirildim. Ay, aşağı düş elə. Aa, bas da bunu da. Ay, bunu basma qədər bir hürmətsizlik edir. Bəli.